Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda müşavirə keçirib. Müşavirədə məcburi köçkünlər üçün azad olunmuş ərazilərdə evlərin tikilməsi, eyni zamanda məcburi köçkünlər üçün ayrılan evlərin şəhid ailələrinə verilməsi, Kəlbəcər və ya Laçında havalimanının tikilməsi kimi mövzular müzakirə edilib. Müşavirə zamanı Prezident həmçinin məmurlara korrupsiyayla bağlı xəbərdarlıq da edib. Bundan başqa, işğaldan azad olunmuş torpaqlarda yerləşdirilən Rus sülhməramlılarının fəaliyyətindən də bəhs edib. Prezident qeyd edib ki, əsasən Rus sülhməramlıları humanitar işlərlə məşğul olur. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev COVID-19 əleyhinə peyvəndin gətiriləcəyi tarixi açıqlayıb. Prezident ötən ilin yekunlarına dair keçirdiyi müşavirədə bildirib ki, bu ay peyvəndlərin ölkəyə gətirilməsi gözlənilir. Vaşinqtonda keçirilən etiraz aksiyalarda toqquşmalar zamanı 4 nəfər ölüb. Bundan əvvəl Konqres binası qarşısında polis əməkdaşının açdığı atəş nəticəsində ağır yaralanan aksiya iştirakçısı ABŞ Silahlı Qüvvələrinin veteranı Eşli Bebbit həyatını itirib. Konti deyib ki, Konqres binası yaxınlığında qarşı durma zamanı daha 3 nəfər ölüb. Aksiyalarla əlaqədar 52 nəfər saxlanılıb. Onlar qanunsuz silah daşıma və komendant saat rejimini pozmaqda günahlandırılır. Qeyd edək ki, dünən Prezident Donald Trump'ın tərəfdarları seçkilərin nəticələrinə etiraz olaraq Konqres binası qarşısında aksiya keçirib. Daha sonra binaya daxil olublar. Təhlükəsizlik qüvvələri daha sonra onları binadan çıxarmağa nail olub.